Ve proses çok önemlidir. Mühim olan bu değil tekçə mən işi gördüm. Allah'ın tərəzisində, mizanında incəliyəcək de Allah bizi. Əsas prosesə diqqət olunacaq, nəticəyə yox. Sən bunu elədin, buyur ki, cənnətə yox. Sən niyə elədin bunu? Yaxşı iş görmüsən, lazım olanı eləmişsən, nə tutaq ki? Amma niyə, nə üçün, nə səbəbdən, necə elədin bunu? Bu çox önəmlidir. Sən Allah'a deyə bilməzsən ki, Allah nə işim var, mən nə elədim? Demədim bunu elə, elədim də. Yox, belə deyil. Allah deyənəcək ki, yox, necə elədin, nə üçün elədin, hansı motivasiya, hansı səbəbdən elədin? 100 dənə səbəb ola bilər. Məni onlar proses maraqlandırır. Nəticəyə qədər gələn proses. Ona görə iş çətinləşir. Yoxsa nəticəyə nə var ki, elə hamı onu eləyə bilir. Mənim üçün önəmli prosesdir Allah deyir. Önəmli prosesdir. Nə düşündün elədin? Niyə bu nəticəyə gəldin bunu eləməliyəm? Babaların üzərində fokuslanacaqlar qiyamətdə. Nə düşündün? Nə fikirləşdin gəldin bu işi gördün? Yaxşı iş gördün, amma nə fikirləşdin? Prosesə diqqət olunur. Mən kobud misal deyim, iqtisadi əsası yoxdur bu misalın. Amma bəsit və kobud sadə misaldır. Yəni, amma fikri çatdırmaq üçündür. Məsələn, bir avtomobil istehsal eləyir. Avtomobilə baxırsan, göstəriciləri hamısı uyğundur, filandır. Bu göstərici deyil ki, bu iş uğurludur. İstehsal prosesinə baxmaq lazımdır ki, bu nə qədər təkmilləşmiş, nə qədər vəsait ayrılıb. Məsələn, bundan daha az ayrıla bilərdi. Nə qədər enerji sərf olunub? Gəlib görürsən ki, məsələn, bu bəsit üsulla işləyir. 10 min adam bir dənə maşın. Məsələn, deyirəm, belə bir şey ola bilməz. Məsələn, 10 min adam yığışıb bir maşın istehsal eləyib. Bəli, maşın da problem yoxdur. Amma o proses ki, ona enerji sərf olundu, tamam, hansı üsulla bu yerinə yetirildi. Nəticədə qiymət verilir o proseslə müqayisədə ki, sən buna bu qədər sərmayə sərf etməyə bilərdin, bu qədər işçi sərf etməyə bilərdin. Məsələn, sən maşını necə düzəldirsən? Otururuq fikirləşirik bir məsələn hissəsini belə eləyirik. Sonra deyirik o bir hissəsini gəlin müzakirə eləyin necə. Bu olmadı ki bu. Nəticə necə də olsa bu bir belə deyən uğurlu bir iş deyil. İnsan əməlləri də belədir. İnsan əməllərində önəmli olan prosesdir. İnsana qiymət verərkən əməlin istehsal prosesinə baxacaqlar belə demək mümkündürsə. Necə baş verdi bu əməl? Hansı hallardan keçdin bu əməli elədin? Nədən istifadə elədin? Dəyəri buna uyğun olacaq. Və o ata-analar ki, proses onları maraqlandırmır. Uşağa deyir, nəyin bahasına olursa olsun qəbul olmalısan, mən fərqi yoxdur. Analar, atalar uşaqlara ən böyük xəyanət edən varlıqlardır. Gərək fikirləşsin, ata-ana nə deyir, deyir, qəbul ol, mənim hörmətim var, ayıbdır. Sən universitetə qəbul olmayandan sonra mən utanıram, cəmat deyəcək, bu uşağı getdi, kəsildi. O uşaq getsə, uğurlu imtihanı da versə, ata-ana uşağına xəyanət edib. Böyük bir xəyanət edib. Dinsiz eləyir uşağı. Bu kimi yanaşma. Məni maraqlandırmır, qiymət mənə önəmlidir. Ən böyük tərbiyəmizdən nöqsan budur. Validən deyir ki, dərs oxuyub qəbul olmasan. Vəssalam, niyəsini maraqlandırmır. Niyə? Nə səbəbdən? Onu maraqlandırmır. O uşaq dərs oxusa da, oxumasa da dinsiz olacaq. Dinsiz olma ehtimalı çoxdur. Əlaçı da olacaq, universitetdə də qəbul olacaq, amma dinsiz olacaq. Ona görə ki, validin fokuslanmadı prosesin üzərində, nəticəyə kökləndi, uşağı da nəticəyə kökləndirdi. Və bundan əlavə, bu kimi dərs oxuyanların yaradıcılıq qabiliyyəti də zəif olur, bunların ümumiyyətlə istedadları ölür. Əzbərçi olurlar, təqlidçi olurlar, elmdə də təqlidçilik ən böyük bəladır. Elmdə elm yaradıcılıq sevir. Müstəqil düşüncə sevir. Bu insanlar bundan məhrum olur. Məsələn, uşağım namaz qılır. Neç, belə deyək də, düz azan vaxtı mənim oğlum dayanır namaza. Maşallah, təqvalıdır, imanlıdır. Sual verir, niyə? Uşaq niyə dayanır namaza? Deyirsən ki, məni çox istəyir. Məhəbbət göstərmişəm ona. O da məni çox istəyir. Və məni çox istədiyinə görə mənim elədiyim əməli həvəsdən eləyir. Ha, durur namaz. Hələ mən yaxşı səbəb göstərdim ha. Ata anaya sevgisindən onu oxşamağa çalışır. Baxır görür atasını eləyir, görür namaz qılır. Bu da dayanır həvəslə namaz qılır ha. Və sonra bu yetkinlik yaşına çatacaq. Bunun başqalarına da sevgisi yaranacaq. Dosta sevgisi yaranacaq. Sonra da sevdiyi dostunun əməlini eləməyə başlayacaq sevgi səbəbindən. Dostu dini hədəf alanda bu da sevgi səbəbindən kimi ki çox istəyəcək onun əməlini təqlid eləməyə başlayacaq. Deməli, sevgi kifayət eləmir uşaqlara namaz qıldırmaqda. Motivasiyası sevgi olmamalıdır təkcə.
Bəs nə olmalıdır, o barədə danışmışıq və yenə də danışarıq. Uşaq namaz qılır, vaxtında qılır, kifayət eləmir. Nə üçün qılır? Mən o qədər uşağıma məhəbbət göstərmişəm, bizim aramızda qarşılıqlı məhəbbət var. Bəli, çox yaxşı, məhəbbəti yenə də göstər. Amma əməlin motivasiyası məhəbbət olmasın sırf. Əməlin motivasiyası bu olmasın. Bir alim danışırdı, deyir ki, uşaqla top-top oynayırdıq. Deyir, dedim ki, azan vaxtıdır oğlum, gedək namaz qılmağı istəyirsən. Dedi ki, istəmirəm, oynamaq istəyirəm. Deyir, dedim ki, valla mən də istəmirəm, mən də oynamaq istəyirəm. Alimem, əmmaməliyəm. Dedi, necə yəni, ata, sən namaz üçün. Deyirəm, valla indi həvəsim oynamağa idi başım. İndi mənim üçün çətindir qopub namaz. Deyir, gördüm, fikirə getdi. Düşündü ki, deməli, könlü istəməyəni eləməklə adam adam ola bilir. Sırf sevdiyi eləməklə yox. Deyir, mən uşağıma çatdırdım ki, elə bilmə ki, mən elə başıma əmmamə bağlamışam, elə arifəm filan. Hərdən səmimi danışmaq lazımdır. Cəmaat da hər əbalı əmmaməli mənim kimsin görəndə deməsin bu övliyadır, gedim əlindən öpüm. Bu da deyir ki, mən də insanam, indiki məqamda mən namaz qılmaq istəmirəm. Nə olar ki, bunu deyəndə? Əslində, tərbiyəsindən mühüm təsir göstərirsən. Mən amma özüm, amma nümunə də göstərirsən, deyir, istəməyə, istəməyə, oyundan qopdum, getdim, elə mənim ruhani kimi görəcəyim iş bu ola bilər. Mən elə bu səviyyədəyəm hələ. Sən niyə inanmazsan ki, sən atan arifdir, namazın həsrətindədir? Hələ mən o səviyyədə deyirəm, qoy uşaq da bilsin. Amma bilsin ki, həvəsinin dalıca düşüb sənlə oyunu davam eləmir, qopur gedir, misal üçün. Ha, bu düzgün motivasiyadır. Sonra bir kəlmə də onun yanında nəsihət eləyəsən ki, adam istədiyini eləməyəndə, istədiyinin əksinə gedəndə bu təqvadır, bu adamın adamlığı bundan asıl, insanlıq bundan asıl. Yoxsa hər dəfə biz güvən namaz gözləyirik. Elə Allah namazı ona görə əvvəl yorucu qərar verib. Namaz bir şokolad kimi, konfet kimi şirin bir şey deyil. Təkrar və yorucu görünür. Nə üçün? Çünki səni qopartsın, işdən, gücdən məcbur eləsin. Sonra yavaş-yavaş sevməyə başlayırsan namazı. Onda peyğəmbər kimi olursan. Deyirsən ki, ərihna ya Bilal. Bilal bizi rahatlandır. Azan ver ki, biz namaza başlayaq, ibadətə başlayaq. Bunların hamısı düşünüləsi mövzulardır. Düşünüləsi məsələdir. Sən işləyirsən, İş ibadətdir. Yox, nə üçün işləyirsən? Adam var, işləmək səcdə kimidir, vallaha. Gərək deyəsən, Allah qəbul eləsin. Hər iş saatı Allaha yaxınlaşır. Adam da var ki, işlədiyicə cəhənnəmə biraz da yaxınlaşır. Ona görə yox ki, günah eləyir, halal qazanır, halal yerə xərcləyir. Amma nə üçün işləyir? İçində min cür şey var ki, kimdənsə dala qalmayım, işdə uğur qazanım, rəqibim filan olsun. Bunlar hamısı mən cəmiyyət içində etibar qazanım, hörmət qazanım, iş hesabına şəxsiyyət tapım, mənim qabağıma qaçsınlar, mənə hörmət. Bunlar hamısı niyyəti xarab eləyir. Amma qazancı halal da olsa, motivasiyası önəmlidir əməlin. Nə üçün? İşə gedirsən, onun üçün ki, ilahi, məni yaratan sənsən, əmr eləmsən, ged işdə və deyir ki, kim işləyirsə, pul qazanırsa, döyüş meydanda cihad eləyən kimidir, mücahid kimidir. Və hətta hədislərdə var ki, gedirsən, bir işin düzəlmirsə, Allah sənə o qədər savab verir ki, düzəlsə ondan az qazanardın savabı. Sən gedirsən, o zaman bu niyyətlə işə gedəndə, məsələn, filan işim üçün gedirəm, görürəm ki, işim alınmadı, eyni ruh yüksəliyindən qayıdıram. Çünki mən lazım olanı elədim, mən lazım olmam, mən proses maraqlıdır, nəticə nə olur olsun. Mənə proses maraqlıdır, bu layihə, bu iş alınmadı. Allah mənə əmr eləmiş ki, get bu işin dalınca, mən üçün o önəmliydi ki, mən Allah deyəni elədim. Nəticə olsa nə yaxşı, olmasa nə yaxşı. Bu daha düzgün və yeganə düzgün. Yaşam modelidir, həyat modelidir, düzgün yaşamaq yoludur.